Rusiya ATƏT-in Minsk qrupundakı tərəfdaşları ilə birlikdə Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı danışıqların mümkün qədər tez bərpa olunmasının üzərində işləyir. Son xəbərimizin məlumatına görə bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Trud qəzetinə müsahibəsində deyib. Sergey Lavrov bildirib ki, Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı danışıqlar prosesinin tezliklə bərpa olunmasını gözləyirik. Bunun üzərində ATƏT-in Minsk qrupundakı tərəfdaşlarımızla birlikdə işləyirik. Nazirin qeyd etdiyi kimi, Rusiya Xarici İşlər Nazirliyi münaqişəsinin həlli üçün fəal vasitəçilik səyləri göstərdi. ATƏT-in Dağlıq Qarabağ üzrə Minsk qrupunun Rusiyalı həmsədri Igor Popov bu müddət ərzində iki ölkənin xarici işlər orqanlarının rəhbərliyi ilə birbaşa təmasda oldu. Nəticədə Rusiyanın fəal vasitəçiliyi ilə ilk zəhdən olmasa da 16 iyul tarixində ATƏT-kəs əldə edilib.